Bugün tarixi hadisənin, Qarabağa böyük qayıdışın, sakinlərin ilk köçürülməsinin şahidi oluruq. Unikal xəbər verir ki, bunu Azərbaycan Prezidentinin Zəngilan rayonu üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev bildirib. Bu münasibətlə bütün Azərbaycan xalqını təbrik edirəm. Məlumdur ki, Cənab Prezident Ali Baş Komandanın rəhbərliyi ilə müzəffər ordumuz Şanlı Vətən müharibəsində qələbə qazanıb. Bu zəfəri bizə bəxş edən şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə can sağlığı diləyirəm. O bildirib ki, müharibədən dərhal sonra Prezidentin tapşırığı ilə Qarabağda və Şərqi Zəngəzurda iri miqyaslı bərpa və quruculuq işlərinə start verilib. Zəngilanda da kifayət qədər iri miqyaslı infrastruktur layihələri həyata keçirilir. Dəmir yolu, avtomobil yolları tikilməkdədir. Bu yaxınlarda hava limanı istismara veriləcək. İlk olaraq Zəngilanın Ağalı kəndində bərpa olunub. Bu kənd ağıllı kənd konsepsiyasına uyğun qurulub. Bu ay ərzində 41 ailə Ağalı kəndinə köçürüləcək. Növbəti aylarda da köçürülmənin baş tutacağı gözlənilir. Hazırda ümumilikdə Ağalı kəndinin 1457 sakini var. Onlardan 1357 nəfəri bu kənddə yaşamaq niyyətini bildiriblər. Bugün 58 nəfərdən ibarət 10 ailə Ağalı kəndinə köçürülür. Ümumilikdə isə 201 nəfər növbəti 5 gün ərzində Ağalıya köçürüləcək. Xüsusi nümayəndə qeyd edib ki, ilkin mərhələdə kənd sakinlərinin Ağalıda yaşaması üçün bütün infrastruktur qurulub.